Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq şeirlər, qəzəllər, təmsillər yazaraq təqdim etməyə çalışıram. Və əgər təqdim etdiyim bu şeirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə Aşıq Ələsgərin eyni adlı şeirinə nəzirə olaraq yazdığım məzəli bir şeiri təqdim etməyə çalışacağım. Ümid edirəm ki, bu şeirdə bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şeir belə adlanır. Xəbərin varmı? Şair deyir, mail oldum qara gözə, istədim ki, gəlim sizə, zibilin çıxıbdır dizə, özündən xəbərin varmı? Adət etdin pis vərdişə, yaman düşmüsən təşvişə, görən mat qalır bu işə, özündən xəbərin varmı? Bənzəyirsən yanan şama, tez-tez girirsən hamama, orada gəlirsən ilhama, özündən xəbərin varmı? Dırmanırsan gündə dağa, evdə qoyursan qadağa, gah nökərsən, gah da ağa, özündən xəbərin varmı? Bəxtinə gül qismət ola, gün ola ki, gül də sola, üzün yırta, saçın yola, özündən xəbərin varmı? Tükənib ləzzətin, dadın, çox dastana düşüb adın, üzülüb yaxının, yadın, özündən xəbərin varmı? Çirkin olan çıxmaz çölə, üzənməyən girməz gölə, yox kimsə dərdindən ölə, özündən xəbərin varmı? Tullamısan dərdi səri, bəyənmirsən hər əsəri, tanımırsan ələsgəri, özündən xəbərin varmı? Dedim ərə, getmə barı, gedib bədbəxt etmə yarı, olmusan lap qoca qarı, özündən xəbərin varmı? Atmısan altı uşağı, hərdən vurursan arağı, qovursan gələn qonağı, özündən xəbərin varmı? Kişi bezibdi dilindən, qaçır sənin tək gəlindən, heç bir iş gəlmir əlindən, özündən xəbərin varmı? Dönmüsən ipsiz danaya, evi çevirdin qəmxanaya, əri qaçırtdın çayxanaya, özündən xəbərin varmı? Gəzirsən meşəni, dağı, dağıtdın baxçanı bağı, kəsdin mindiyin bu dağı, özündən xəbərin varmı? Əri gətirmisən zara, etmisən gününü qara, evi çevirdin bazara, özündən xəbərin varmı? İtirmisən sən başını, unutmusan lap yaşını, tanımırsan qardaşını, özündən xəbərin varmı? Şair deyir, bəsdi daha, satdın gah ucuz, gah baha, səninki qalıb Allaha, özündən xəbərin varmı? Ay qız, çox keçib aradan, seçmədin ağı qaradan, unudub səni yaradan, özündən xəbərin varmı? Öz-özündən razı qalıb, çoxu gedib, azı qalıb, bir ördək, bir qazı qalıb, özündən xəbərin varmı? Şair sevməz bədnam işi, qalmayıb ağzında dişi, hanı səni sevən kişi, özündən xəbərin varmı? Daha saymayır heç kəsi, çağıranda gəlmir səsi, oldun telefon xəstəsi, özündən xəbərin varmı? İlqar, İlqar, sən də düşün dərin, aşiqisən çox dilbərin, əsirisən gözəllərin, ölürsən, xəbərin varmı? Əsirisən gözəllərin, ölürsən, xəbərin varmı? Xəbərin varmı? Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm, minnətdarım bildirəm, əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli
poeziya şeir sevərlər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unutsuz kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salama, xoşça qalın.